Meşə ərazisi Ağsu Meşələyinin aram hissəsində yerləşən Qaradağ kəndi ərazisində olan palıd meşəsidir. Ağaclar Bəbir Məmmədov tərəfindən, Meşəfəyib Bəbir Məmmədov tərəfindən kəsilir. Quya məktəblərə odun tədarüki. Necə ola bilər ki, dağlıq ərazilərdə hələ odun tədarüki yetmir, ağaç kəsilmir? Aran hissədə ilin hər bir fəslində ağaç daşmaq mümkün olduğu halda birinci çəkilmə tədarük axısından başladı Aran hissəsindən başladı. Bəbir işlədiyi müddət ərzində bu işlərlə məşğuldur. Ağaç kəsmə, heyvan sahiblərindən pul alıb meşəni otarma. Müəttelə Şirvan su kanalını dəyişib boşuna Heyvan otlaması üçün şərait yaradıb e, meşiyə su buraxma, e, can ayır kəndinə meşənin içərisindən dördüncü arxı qazdırıb çalayır kəndinə su vermək adı altında öz marağı he, marağı hesabına ağacları məhv edib arx qazdırmaq. Yəni bu kimi pis işlərlə məşğuldur. Heç bir aidiyyəti orqanlar buna məhəl qoymur, baxmayaraq ki yüzlərlə şikayətim olur. 4 dəfə nazirin qəbulunda olmuşam. Bu işlərdə əsasən bə Məmmədov bəbə kömək edən 6 saylı Regional ekoloji və təbii sərvətlər idarəsinin rəisi Ziya Məmmədovdur. Gördüyünüz kimi 20-dən çox eyni məzmulla sənəd var. Meşədən mal otarılmır, ağac kəsilmir. Tamamilə yalandır. Nədəndirsə Sərfətun rəhbəri Əfqan da bu bəbərin bu işində çox maraqlıdır. Hər zaman müdafiə edib, şikayətlərimə əhəmiyyət vermir. Bunun nəticəsində meşələr məhv edilir. Üzümü tuturam hörmətli prezidentimiz İlham Əliyev cənablarına. Ekologiya Nazirliyi meşələrin qırılmasına biganə qalır. Biganə qalmasaydı Qəbələ hadisəsi baş verməzdi. Bu hadisələrdən də eyni şəkildə bizim ərazilərdə baş verir. Bu gün gözlə göründüyü kimi videodadan görünür. Meşələr qoralar, süyni salınmış meşədir. Yaşıl ağaclar kəsilir, içlik material kimi salın, e, satılır. Lakin aidiyyəti orqanlar buna göz yumur. Xahiş edirəm, mənim hörmətli prezidentim, Meşələr bizim sərvətimizdir. Hər birimizin borcudur bu sərvəti qorumaq, yaşatmaq. Ona görə də adları çəkilən bu şəxslər haqqında qanuna müvafiq tədbir görülsün. əlliyətdə ilik nəşədir. Mənim ölkəmin başçısı bir əlimizi uzadıb hər hansısısa 57 ildə burada bir ədəd olsun ki özünü bərpa, təbii bərpa ağaç göstərmək mümkündürmü? Hal-hazırda meşənin işçiləri məktəblərə Вот он веришь. Onların dediyinə görə